ədədin ən kiçik natural böləni 1-dir. Qaydamızı bir də qeyd edəcəm. Verilmiş ədədin qalıqsız bölündüyü natural ədədə həmin ədədin böləni deyilir. Və ədədin ən kiçik natural böləni nə oldu uşaqlar? 1 oldu. Nəzərinizdə saxlayın. Ən böyük böləni, baxın, ən kiçikdəsə 1 götürəcəksiniz böləni bölənlə söhbət gedir. Ən böyükdə isə uşaqlar, neçə götürəcəm? Ədədin özünü, özünü götürəcəksiniz. Yaxşı? Demək, ədədin böləni və bölünəni mövzusunda. Bölənlənə bölünəni qarışdırmırıq. Ədədin qalıqsız bölündüyü natural ədədə həmin ədədin böləni deyilir. Ədədin ən kiçiyi natural böləni 1 olacaq. Ən böyük böləni öz olacaq. Düzdür uşaqlar? Deməli, deyək, hər hansı bir ədəd götürək. Sıradan bir ədəd deyə bilərik. Məsələn, götürək 20. Düzdürmü? 20 ədədini. 20 ədədi. Baxın, 20-nin bölənləri yazaq. 20-nin bölənləri çoxluğu hansı ədədlər olacaq, uşaqlar? 20-nin bölənləri çoxluğu. Məsələn, 20 bir bölür. Mən 1, 2, sonra 4 5 3 aha ıı, 10 20 10 10 20 10 və özünü də yazırıq. Bəli. Bax bu ədədlər 20-nin bölənləri çoxluğudur. Yəni ədədin bölənlər çoxluğu sonlu çoxluqdur. Qeyd edirik sonlu çoxluq. Çünki dedi axı ən böyük bölən özüdür. Gətkəlar, gəlin bu nümunəni birdə yazaq uşaqlar. Ədədin ən kiçik natural böləni 1, ən böyük natural, yəni ən böyük böləni isə özüdür. Məsələn, bölənlər istənilən ədədin bölənləri çoxluğunu qeyd etdik və belə qenayətə gəldik ki, ədədin ədədin bölənlər çoxluğu ədədin bölənlər çoxluğu sonlu çoxluqdur. Qeyd etdik, sonlu çoxluqdur. Ədədin bölənləri çoxluğu sonludur, uşaqlar. Yadda qalar. Və bölənlərinin, bax bölənlərinin sayına görə natural ədədlər iki qrupa ayrılır. Sadə ədədlər iki qrupa ayrılır. Natural ədədlər iki yerə bölündü, uşaqlar. Uşaqlar, yadınıza gəlir, bu haqqda danışmışam mən. Sadə ədədlər və mürəkkəb ədədlər. Ay, sağ ol. Mürəkkəb ədədlər. Bu hansı xüsusiyyətə görə oldu? Bölənlərinin sayına görə natural ədədlər iki qrupa bölündü. Sadə və mürəkkəb. Uşaqlar, sadə ədədlər 1-ə və özünə bölünən Məsələn deyirəm 7. 7 həm 1-ə, həm də özünə bölünür. Amma desəm 8. 8 hansı dıraqlar? 8 1-ə bölünür, 2-yə bölünür, 4-ə bölünür, özünə bölünür. Deməli belə qənaətə gələ bilərik ki 2 və daha artıq bölən böləni olan ədədlər mürəkkəb ədədlərdir. 2-dən çox böləni olan ədədlərə biz mürəkkəb ədədlər anlayışını verə bilərik. Yadda qalar, uşaqlar. Aha, bunu beləcə nəzərimizdə saxlayırıq. Sonra belə bir nümunəni yadda saxlayaq, uşaqlar, xüsusi ilə yadda saxlayaq bunu. Eşidə bilirik, uşaqlar? Bir qayda nəzərsənalaq. İlk qaydamız nədir? İlk qayda. İlk qayda. Ədədin ədədin ən kiçik ən kiçik böləni dedik 1-dir. Düzdür? Bölən üçün dedik ki 1-dir. Amma indi bölünən üçün hansı qaydalar var? Gəlin ona baxaq. Bölünən üçün olan qaydalara baxaq. Deməli, ədədin ən kiçik bölünəni özüdür. Ədədin Bölünən sözünə böləni qarışdırmırıq. Ədədin ən kiçik bölünəni nə oldu uşaqlar? Özüdür. Özüdür, bəli. bəli. Ədədin bölünənlər çoxluğu sonsuzdur. Ədədin bax bölən demirəm ha, bölənlər sonludu bölən. Bölən özündən kiçik olur və bir də özünə bərabər olur. Amma bölünənlər özünə böy ədədlər olacaq. Və ən kiçik bölünən özü olacaq, ən kiçik bölünən. Amma ən böyük bölünən sonuncu olacaq. Deyirsiz ki, ədədin bölünənlər çoxluğu ədədin bölünənlər çoxluğu necədir uşaqlar? Sonsuz çoxluqdur. Sonsuz. Sonsuza can davam edir. Bəli, sonsuz çoxluqdur. Gəldildi uşaqlar. Şur, mənə bir sual verim sizə. Ədədin ən böyük bölənəni var? Necədir? Nə, müəllimə? Ədədin ən böyük bölənəni var? Özü. Ədədin ən böyük bölənəni özüdür. Bunu dedik, o özü yox. Ən kiçik bölənəni özüdür. Ədədin ən böyük bölənəni yoxdur. Yox, tələsmirik, tələsmirik. Ədədin ən böyük bölənəni desəm, deyəcək siz ədədin ən böyük bölənəni müəllim, yoxdur. Qaydanı yadda saxlayırıq. Ədədlər sonsuzdur. Aha. Qeyd edə uşaqlar, ədədin ən böyük bölənəni yoxdur. Qeyd etdiniz? ədədin ən böyük bölənəni yoxdur. Amma ədədin ən kiçik bölləni neçə oldu uşaqlar? Hansı ədəddə oldu? Ədədin ən kiçik bölənəni 1. Yox, böləni böləni 1dir. Bəs bölünəni? Baxın uşaqlar bu. Mən 1, 2, 4, 5, 10, 20 dedim. Bu böləndir. Böləndir. Yəni bu çoxluq 20-nin bölənləri çoxluğudur. 20-nin bölənləri. Fikir verin, ən böyüsü 20-dir və 20-dən kiçik ədədlər gördüm mən burada. Amma bölünən anlayışı başqadır. Bölünən anlayışı başqadır. Niyə? Baxın indi. Burada 20-yə bölündüyü halda bölənlər 20, 40 sonra, yəni bu formada qalxacaq. 60, 80 Bağ belə belə qalxacaq və sonsuza da sonsuza qədər davam edəcək. Bölünənlərin ən böyüsü, yəni ən kiçiyi hansı oldu? Ədədin özü oldu. Fikir verdiniz? Bəli, bəli. Aha, ən böyüsü yoxdur. Mhm. Nə baxım bir dəqiqə edirəm. Hər hansı bir ədəd deyək, məsələn 40 deyək. Ay hə, uşaqlar 40. Lütfəni görə bilirsiz də. Məsələn 40 dedim. Hə, bölən deyirəm uşaqlar, bölən. Bir də yazıram bölən bölünən. Bölən nə, bölünən anlayışı tam fərqlən anlayışlardır. Bölən deyəndə bax 1-dən başla 1, 2, 4. Sonra uşaqlar qeyd edirik 5, 8, 10. Düzdür uşaqlar? Sonra uşaqlar 20. Sonra hansı deməkdir? Aha. Sonra mən Aha. Bir dədədin özünü deyə bilər. Də düzdür? Bir də dədədin özü 40. Aha. Demək <laughs> böləndir. Fikir verin, ən kiçiyi 1dir. Bölənlərlə söhbət gedir uşaqlar. Bölənin ən, ən kiçiyi hansı oldu? Ən kiçik. B ən kiçik 1dir. Bəs ən kiçik, daha doğrusu, ən böyük bölənə bölən, ən böyük bölən də özüdür. Bəli, bu ədədin ən kiçik bölən, böləni 1, ən böyük böləni isə 40 Amma mən bölünəndəsə birinci mən başlayacam uşaqlar. Birinci mən başlayacam 40-dan. 40. 40-dan. 40. 40 Sonra başlayıb 40, 50, -də. 60. Yox, yox. 40-dan dillərdə 120, 160. Baxın, davam edirəm, çox çox artır. Deməli belə qaçqaca deyək diqqətli olaq. Belə qəməətə gəldik ki, bölünənin ən kiçik qiyməti desə, deyəcəksiz özüdür, özü. Öz. Ən böyük qiyməti desə, deyəcəksiz ki, sonsuzdur. Yəni zəfsiz sonsuzdur. Baxın, sonsuz dəkstidir də. Yəni burada böyük bir ədədlər də deyə bilərik. Və indi gəlin bir qaydamızı bir də təkrar edək. Ədədin, verilmiş ədədin qalıqsız bölündüyü böləndən danışıram. Qalıqsız bölündüyü natural ədədi həmin ədədin böləni deyilir. Ədədin ən kiçik natural böləni uşaqlar, nəçə oldu? Ən kiçik natural böləni 1. 1. Ən böyük natural böləni öz olacaq. Düzdür? Bir. Aha. Ən kiçik bölünən nəçə olacaq? Özü. Ən böyük Nə böyük bölənlər çoxluq, sonsuzdur. Çoxluğun özü sonsuzdur. Amma ədədin ən böyük böləni yoxdur, bölünəni yoxdur deyəcəksən. İndi bu qaydanı yata saxlayın. Ədədin bölən bölünənlər çoxluğu ilə bölənlər çoxluğunun kəsişməsi ədədin özünə bərabər olur. Yəni bu çoxluğu kəsişsə, kəsiştirsəm, ədədin özünə bərabər olacaq. Bax bu çoxluqlar kəsişir. Burada 40 var, burada da 40 var. Baq, birinci burada kəsişmə zamanı, yəni biz burada nəyinirik? 40-ın bizim, yəni kəsişən çoxluğumuza aid olduğunu müşahidə edə bilərik. İndi isə gəlin bir tapşırıqlara baxaq. Tətbiq edək öyrəndiklərimizi uşaqlar. Keçək uşaqlar çalışmalara.